Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Artıq bildiyimiz kimi, hər bir kimyəvi element atomlarının müəyyən növüdür. Eləcə də hər bir kimyəvi element atomu digər kimyəvi element atomundan fərqlənir. Bununla bərabər, hər bir element atomunun kütləsi, onun nüvəsindəki proton və neytronların kütlələri cəmi ilə müəyyən edilir. Yalnız yüngül hidrogen atomunun neytronu yoxdur. Bəs onda atomların kütləsini bizim bildiyimiz vahidlərlə, yəni milliqram, qram, kiloqram ilə ifadə etmək olarmı? Atomlar o dərəcədə kiçik kütləyə malik hissəciklərdir ki, onların kütləsini birbaşa ən dəqiq 100 mində bir, milyonda bir dəqiqliklə ölçülən tərəzilər vasitəsilə təyin etmək mümkün deyil. Yalnız riyazi hesablamaların köməyi ilə atomların kütlələrini təyin etmək olar. Məsələn, hidrogen atomunun ən yüngül izotopu olan protonun kütləsi 1/1673 vurulsun 10^-24 qram kütləyə malikdir. Məhz hidrogen atomunun bu kütləsinə görə digər element atomlarının da kütləsini hesablamaq olar. Məsələn, oksigenin kütləsi təqribən 1/167 vurulsun 10^-24 qram vurulsun 16 bərabərdir 26/7 vurulsun 10^-24 qram. Bu ədədlər çox kiçik olduğundan, kimyəvi hesablamalar zamanı onlardan istifadə etmək əlverişli deyil. Buna görə də elementin nisbi atom kütləsi anlayışından istifadə edilir. Bu məqsədlə ilk dəfə ingilis alimi John Dalton atomların kütləsini hidrogen atomu kütləsi ilə müqayisə etməyi təklif etmişdir. Sonralar müəyyən edildi ki, metalların nisbi atom kütləsini hidrogenə görə təyin etdikdə çətinliklər meydana çıxır. Bundan sonra atomların nisbi atom kütləsini oksigenin atom kütləsinin 16 birinə görə hesabladılar. Bu zaman izotopların kəşfi yenə də çətinlik yaratdı. Hal-hazırda atomların nisbi atom kütləsini təyin etmək üçün etalon kimi karbon izotopunun karbon 12 kütləsinin 1/12 hissəsi kimi qəbul edilmişdir. Bu etalona atom kütlə vahidi deyilir. Kimyəvi elementlərin nisbi atom kütləsi AR ilə işarə edilir. A atom sözünün baş hərfi, R relativ, latınca tərcümədə mənası nisbilik deməkdir. Nisbi atom kütləsi adsız, ölçüsüz kəmiyyətdir. Kimyəvi elementin nisbi atom kütləsi, onun təbii izotoplarının orta atom kütləsinin, karbon atomu kütləsinin 1/12 olan nisbətidir. Bəzi kimyəvi elementlərin nisbi atom kütlələri ekranda göstərilmişdir. Bununla da biz sizinlə kimyəvi elementlərin nisbi atom kütləsi mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.